Basketbol üzrə Azərbaycan millisinin üzvü Amil Həmzəyev saxlanılıb. Futbol Plus qəzetinin yaydığı məlumata görə basketbolçu futbol üzrə ölkə çempionatının danışılmış oyunlarında iştirakda şübhəli bilinir. Millinin heyətində 2017-ci ildə Bakıda keçirilən 4-cü İslam Həmrəyliyi oyunlarının qalibi olan Həmzəyev son vaxtlar Gəncə klubunda çıxış edirdi. Qeyd edək ki, AFFA rəsmiləri bir neçə dəfə danışılmış oyunlarda digər idman növlərinin təmsilçilərinin əlinin olduğunu açıqlayıb.